Salam, hər vaxtınız xeyir olsun. Bəli, biz hazırda Bakı Expo Mərkəzində Speka həftəsi çərçivəsində keçirilən Speka sərgisindəyik. Burada Speka'nın yaradılmasının 25 illiyinə həsr olunub sərgi və sərgidə Speka da yer alan dövlətlərin stendləri nümayiş olunur. Təbii ki, bura aid Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Tacikistan, Türkmənistan və Özbəkistanın dövlət müəssisələrinin və özəl şirkətlərin məhsulları burada nümayiş olunur və siz hazırda Tacikistanın və Qırğızıstan Respublikasının stendini görüntülərdə görürsüz və ümumilikdə Bakı Expo Mərkəzinin 4000 kvadrat metrlik sahəsini əhatə edir sərgi və bütün stendlər Azərbaycan tərəfindən vahid dizayn formatda quraşdırılıb. Siz görüntülərdən də aydın görürsünüz. Hazırda biz Qazaxıstan stendinin önündəyik və burada Qazaxıstan ölkəsinə aid məhsullar nümayiş olunur. Və onu da xüsusi qeyd edim ki, ümumi lider Heydər Əliyevin 100 il dönümü münasibətilə burada 100 ilə həsr olmuş video çarx, Ulu Öndərin və həyat və yaradıcılığından bəhs edən 11 kitabın nüsxə və markaları da təqdim edilir. Sərginin keçirməsində məqsəd iştirakçı ölkələrin iqtisadi potensialını nümayiş etdirmək, birgə qarşılıqlı faydalı tərəfdaşlıq imkanları müzakirə etməkdir. Mənim isə bu saatda çatdıracaqlarım bundan ibarət idi. Növbəti xəbər buraxışlarımıza burada daha ətraflı məlumatları sizə çatdırmağa çalışacağım. Buyurun, söz yenidən sizdədir.